Salam dostlar. Oyuna qaldığımız yerdən davam edək. Okay. Oyuna qaldığımız yerdən davam edək. 7-ci bölüm. Çox qaranlıqdır. Çox qaranlıqdır. Okay. Çox qaranlıqdır, həddindən artıq çox qaranlıqdır. Yeniməliyik, oynamalıyıq. Başqa variant yoxdur. Aha. Qəşəng. İrəliyək. İrəliyək. Oxumuz 40 olub. İrəliləmək lazımdır, əzizlərim. Bircə qaranlıqdan çıxsaydı, qaranlıqdan çıxsaydı qəşəng olardı. Onun verdiyi şey bunun artıq olmayacaq. Aha. Saxta. Gəlirlər, gəlirlər. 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 Oy, oy, oy. Öldürdük. Göşen. O yolla geldiler. Uzatır, neyini koy? Güzel. Deyir. Sənə müalicə lazımdır. 48, 60. Ah! Qəşəng. Söv, irəlilədik. Nə oldu yenə? Ayda. Öl. Yala. Qəşəng. Ay. Bakalım. Of be. Yaxşı, gəl, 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 gəl. Okey. Öldürdük qəşəng. Aha. Aha.
Atkırıt diver. İlini atkırıt. Burada ne var? Yoksa buradan geldi biz. Buradan gelmemiş. Buradan gelmemişiz. Getirey. Süper, yettik. Açtık, kapını açtık, kapıdan açandan sonra ilerledik. İrerledik, daha da derinliğe düşürük, karanlığa düşürük, zulmet karanlığı getdikçe yakınlaşır. Tükler biz olur. Oynamalıyıq. Oynamalıyıq. Çek. Aha. Hediye. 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 Okay, okay. Okay, okay, okay. Öldü. Okay. Geçen. Devil gal. Devil çıkan. Oy. Elektrik. Oy. Geçen. Gelleyek. Öldürmeye lazımdır. Öldür. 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 Vur. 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 Kırgın gelir ay zaman.
Okey. Öl. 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 Oha! Güzel. Güzel. Öldürdük. Güzel tanıtım, güzel nümayiş. Götürək. Okey. Okey. İndi isə nəyimiz var, nəyimiz yox? Sataq. Əvvəlcə almaqda nə var? 18 lazım deyil. 86, 100, 37, 60, 94, 57, 120, 88 lazım deyil. İndi isə prodatda görək nə var? Okey, sat, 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 sat. 37.90, 33.80, 33.80, 9.20, 33.80, 7, 51, 45.90, 43.70, 98, 37.90, 45.90, 920. Okey qalsın. 3230. Deməli 129 140 70, 160, 120, 70 sənədə bir vur, 240-200, okey, bu da belə, şalvarda nəyimiz var, 17, 110, 17, 60, 17, 60, 17, 110, qalb hələ ki, 27, 70, 29, 70, 70. Okey. İrəliləyək. Aha. İrəliləyək. İrəliləyək. İrəlilədik. İrəlilədik. I think he's alive. Come on. Aha, dur mən fikirləşirəm o canlıdır. Can prevail against this sickness. What good are swords in the face of this plague? Yes, it's me, my. How did you end up? Okay. And then, but that's what we in. Yes. This is no okay. Place. He jumps. All right, he jumps. Hmm.
Ekran çox qaranlıqdır, açığı deyim də. Ona görə ola bilər boçkaları görmüyüm, yəni bunu bəri başına deyim biləs. Yoxsa görsəm götürərəm. Pəncərədən də 3-4 dənə düzü pərdə olsa da, 3-4 dənə pərdə olsa da gün vurur, vabşi qaranlıq göstərir. Ona görə boçkaları ötürdümsə, üzürlü sayın. Üzürlü sayın! Boçkaları ötürdümsə, üzürlü sayın. Üzürlü sayın lan, üzürlü. Okey. Okey. Döyüş gedir, döyüş alnımıza yazılır. Oxlan vuraq da, heç olmasa oxlan vuraq. Okay. Huuu! Gözəl! Oy, ağlaşdım. Ağlar günə qoydum, ağlar günə qoydum. Ay, gəl bura sən, gəl bura. Qəşək. İrəliyək. Gəlin. Keçdik. Aha. It's Killaren. Wow, Killaren. Deməli hamısının başı budur. Bu falçı. Bunu öldürək ki cadu da hamısı cadu sehrbazına buradan getsin. Cadugarlıq. Vur vur ha vur vur sonra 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 va sonra sonra va sonra va sonra va sonra va sonra Okey. Vurun onu, vurun onu. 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 Vurun
Öldü. I'm sorry about what happened to your comrade. Are you going to be all right? First Black Riders now. Okay. You've been through. No, that's. Geçtik. Güzel. Güzel. Bölümü devam edelim bölümü. Bölümü devam etmek istiyorum. Wow. Ah, Master, I am grateful for. I am grateful. I am grateful. Oh, Gandalf, boss Gandalf. Seri Gandalf, seri özde. Okay. There is no. İrəliyək. O danışıqları ötürəmirik çünki bunları gözləsək bir saat danışacağıq. You know that Reed? The Etenmores are a... I myself if that from what oh. Rivendell. Gandalf. Mən ölüm bəs. Evenings, you are well. Deməli, nəyi gətirməliyik? Hamısını gətirdik. Yox, gələcək mənə lazım olacaqlar. Okey, olsun. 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 Zətirək də hamısını, zətirək hamısını. Sağ olsun, hər şey düzəltdi. Minnətdarım ona. Aa, Legolas da buradadır, nə gözəl. Arba. My thank. Durin's folk. Arba. You show them up, please. I. Then I will not. I am helping. I am in short. Burada market olmalı. Ha, de orada. İyi, markette bahalı şeyler var. Oh, Bilbo Baggins. Hello. Salam, Bilbo. Have we not? We met upon. Oh, yeah. Forgive me. Okay, davranıştım. Babını deyirdim ben. Salam. Farin. Farin, atam. I can't take all.
It does my... All is well. With the enemy. Gandalf. And where's them? That's play. And besides... That's my... That's my... Oh, Gimli! Gimli, son of the bitch! After you left, you have the... Will not be le- I volunteer. Good! The, we killed an... Before we... But every... When Sauron... Siz de buradasınız. The sun shot... A far cry... Indeed. And I... It's a pleasant enough. No, indeed. Only... Farewell. Okay. Gedim Legolas'la danışım, всё. Gedek. Ümumiyyətlə Legolas personajı belə kinoda ən bəyəndiyim, yəni oyunçudur, aktyordur, yəni rol personajdır belə deyək. Konkret oxu atır, hədəfə dəyir, yan keçmir belə bir şey. Ümumiyyətlə onun viduxası konkret də belə deyək. Okay, narikimiz var. Okay. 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 Oldu güclü. Gittik. Vay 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 vay. Bu kırığın burada başlayacak. This is rough country, no mistake. Şimdi belə eləyək. Burada no sign of trouble. But the moors stretch on for many leagues. It would be easy to miss something in these rugged crags and valleys. Let us continue the search, but be wary. Orklar var. Ranger has been lost in these wild lands. I need help. Mədəmə girirlər. Öldü. Oy, baş yoxa çıxdı. Okay, çox dərd eləmiyim. Necə olsa da axırda gəlib görəcəm. Uar! Qıçı yoxa çıxdı. Oho, qartal. Tula. Üzük. Okey. Qaçdıq, rənlədik. Əvvəlcə icazə verin, üzüyü taxım. Ay da, taxmaq olmur, neysə. Hop. Okey. Gəlinəyək. Gəl. Gel. Aha.
that. Okay. Etsin yoktur. What have we here? Oo. Kızıldı. Oo, kızıldı. Güzel, kızıl. Okay. Oy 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 oy. Öldü, öldü. O kaşan. Okay. Ay. Kaşan. Kaç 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 kaç. Kaç. Valla. Ala 338 8 oh my god troll gelir. Woo! Okay. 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 Belinden vur. Oxları safla ona. Safla ona. Safla. Şakla. Ala, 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 ala.
Aa. Soh beynine onun. Öldü. Haydi yine troll gelir ama kartal gelecek. Kartal göster ona günü. Dağıt onu. Parçala onu. Davay tulla onu. Tulla. Ela. Sağ ol ey kartal. Olsa. Greetings my. Selamlıyorum sizleri. What brings you? I said a stone? No. Okay. This Eldamar got an enemy of your aid would. Okay. Sağ ol kartal. Yani konkret bir yokluk elerdim. Üzük. Движение. İlerleyek. Güzel. Peşman oldular. Öyle üstümüze gelirdiler. Şöyle bir. Nasıl eyleyebilirler? Yani eyleyebilirler. Wow, güzel. Özel manzaraydı. Kaldı bir tane. Necəydi? Qartaldan xoşun gəldi. Qartal bəyəndin, qartalın o oyunun nümayişini bəyəndin. Hə? Aa. Qəşəng. Bizə aid heç nə yoxdur burdan. Çağ irəliləyək. Ancaq irəli tam sürətlə. Ew.
baş getdi. Qəşəng, konkret. Yerdə baxmalı, yerdən otlar yığırıq, otlarcıq yığırıq. Aha. Aha. Götürdük, getdik. İrəliyək. Mağara var orada, mağara gördüm. Mağara gördüm. Mağarada görək nə var? Lazımlı bir şey olar da bax. Qızıl. Ala, ala. Ala, öldü orada qalmısan. Öldü, sırtıq da bu. Ay. Get, dincəl. Döyüş gedir. Aha. Başından soğuk, qəşəng. Başından.
Oo. Güzel. Götürdüm. Neçən qalmadı ki? Puh, belə həzləcələr. Bilmirəm, bağlayayım, bağlamayayım. Bağlayayım, bağlamayayım görəsən. Okey. İrəliləyək, irəliləməyək. Sual altında qalmışam. Gəl bu yolda irəliləyək, dayandıraq. Belə eləyək. Belə. Nyam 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 nyam. Okey. Verdik. Təsdiqləyirik. Təsdiqləyirik. Təsdiqlədik, bunu da təsdiqlədik. Okey, bunu da təsdiqlədik. İrəliləyək yolda. Ayda, heç səhəmin yoxdur. Ay, baş yetdi. Baş yetdi. None left. None left. A glint of gold. As long as you're there. Mağaradan götürdük lazım olan eşyaları. Bunlar yenildi. Alındıra bilmədik ki, ev yox. Qəşəng. You face the power of the Eldar. Vur, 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 vur. Okay, vur, vur, vur. Qəşəng. Öldü.
İrəlilədik. Gəlin, gəlin, gəlin. Canavar ulamasını eşidirsiniz yəqin. Uzaqlarda harçı canavar var. Kundabat gibi ol. Kundabat canavarı. Nə bilim. Orada düşmürəm sən lan. Mağaraya girək. All that glitters is not gold. This is. Əksəz etsən ehtiyac yox, gözəlim. İrəliyək. İrəliyək. Ha, kimsə bunun dərsini verib artıq. Bizdən keçib. Aha, aha. We need to pass that gate. Aha. Biz o darvazanı qapını keçməliyik. Aşağıda nəsə var. Oxdur, oxdursa mənə lazımdır. Oxdur deyəsən. Okey, oxuydu. Okey. Sataq. Sataq, sataq, sataq. Satdıq hamısın. Yüz səkkiz, yüz səkkiz, yüz yirmi doqquz, yüz qırx, yüz əlli iki. Getdi. 154 93 90 119 180. Hı-hı.
700 340 50 342 50 This cave stinks of trouble. I sense a weakness in this wall. I can open a way through it. Okay. Ah, a vein of gold. Okay. Ala qayda bunlar sata. Sataq, sataq. Sataq, sataq, yenə var. Sataq, sataq. 154 210 Belə 37 500 37 36, 28, 36, 34 Aha 47, 50 45, 90 40, 60 62, 160 62, 160 47, 50 Bunlardan da sataqa Güzel, irəlilədik. Oğuzlu əsl döyüşçü. Əzləyicilər, necə deyim? Mən mağazində bir şey eləyəndə yəni əgər baxmaq istəmişsinizsə Əzləyicilər
Ah! Canavar. Oy, geçen. Okay. Okay. Oradan da okay. Okay. What have we here? Kızını da götürək qənimətdir. İrəliləyək. Troll backing them up. Cowards. A lot of things that are Səsiləyək, səsiləyək. 23. Düzləndirək özümüzü. Öldü. Qəşəng. Lazım idi sənə. Keçək qapıdan. Günəş görürüz. Thank you.
Hoppala. Palavina, palavina. Evi yok. Yığa bilmedim tutacağını tam ama evi yok. Okey. Okey. Watch yourselves. The big one looks dangerous. Woo! Ala baş getdi. Çox. Qığılcım, darçın, necə idi canım? Xoşuma gəldi. Çox tıllanırız ki, biz belə bir şey, oruqlarıq nəyim, nəyik? Oruqsuz ölüm də, oruqsuz ölüm. Oy, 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 oy. Qapı açılsın. İrəliləyək. İrəliləyək, irəliləyək, irəliləyək. Aha. Gözəl. İrəliləyirik. Aha. Aha. There's something hidden behind here. Behind you. Şu da geldi bura. Şu da geldi. Oh. Süper. Troll. Öldü. Vur. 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 Arxamca çıxdı. Aray!
Götür kaçtı. Baba. Öldür onu da, boğ onu. Boğ onu Johnny. Kes başını. Baltalı onu. Geçenç. Oradan haraya geldik? Bəs bu birisini harada öldürdülər? Bu birisini öldürdülər kişi kimi. Allah oluyuz. Məhv eləyibər bu birisi. Hə, izləyicilər, bu bölümün də sonunu çox oynadıq uje. Növbəti bölümdə görüşənə dək, özünüzə yaxşı baxın, kanala abunə olun, şərhləri yazın, videonu paylaşın, yayın. Nəysə, özünüzə yaxşı baxın, Allah'a emanət.